İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyanın Yəməndəki Husilərin Qırmızı Dənizdəki hücumları ilə əlaqəli olmalarını təksib edib. Bundan əvvəl Amerika Birləşmiş Ştatları İranı Husilərin ticarət gəmilərinə hücumlar planlaşdırmasında iştirakda ittiham edib. İranlı nazir isə Husilərə heç vaxt əmr etmədiklərini deyib. Abdullahyanın sözlərinə görə Husilərin bu hücumları Qəzaya dəstək hərəkətidir. Ona görə də səslənən fikirlər İrana qarşı əsassız ittihamdır.